Avropa Şurası qarşısında, Avropa Birliği qarşısında Gürcistan öhdəliyi. Çox təəssüf ki, bugün Gürcistanda Azərbaycan məktəblərinin sayı ilbəil azalmaq üzrədir. 1989-cu ildə Gürcistanda 123 Azərbaycan məktəbi var idi. Hal-hazırda isə bu məktəblərin sayı 120-yə enibdir. Azərbaycan məktəblərinin bağlanmasının bir sıra səbəbləri var. Səbəblərdən biri infrastrukturun müasir tələblərə cavab verməməsi, bəzi məktəblərin qəzalı vəziyyətdə olması göstərilir. Ancaq düşünürəm ki, ən əsas səbəblərdən biri orta məktəblərdə kadr çatışmamazlığıdır. Bugün məktəblərdə Azərbaycan dili və ədəbiyyatı fənnini tədris edən müəllimlər demək olar ki, yoxdur. Vaxtı ilə Puşkin adına Tbilis Dövlət Universitetində Azərbaycan dili və ədəbiyyatı üzrə müəllimlər hazırlayan ve Azərbaycan bölməsi var idi. Ancaq sonradan bu bölməni bağladılar. Ancaq bugün onu deyim ki, yaşanan problem bir tək Azərbaycan dili və ədəbiyyatı müəllimi ilə bağlı deyil. Həmçinin digər fənləri tədris edən fizika, kimya, biologiya, tarix və s. fənləri Azərbaycan dilində tədris edən müəllimlər belə çatışmır. Və çox təəssüf ki, bugün bir çox müəllimlər, təqaüd yaşına çatan müəllimlər işdən azad edilibdir. 6000-ə yaxın ümumiyyətlə Gürcistanda müəllimlər azad edildi işdən və bu da kadr çatışmamazlığını deyərdim ki, daha da kəskinləşdirdim. Və mən düşünürəm ki, bu məsələləri həll etmək üçün Azərbaycan məktəblərində kadr çatışmamazlığını həll etmək üçün əsas yol Gürcistanda Azərbaycan Universitetini təsis etməkdir. Və bugün Azərbaycan məktəblərində həmçinin müəllimlər, bir çox müəllimlər ümumiyyətlə ixtisası üzrə belə dərs demirlər. Və Azərbaycan Universiteti Gürcistanda təsis olunarsa, bu ilk növbədə Gürcistanda Azərbaycan məktəblərinin bağlanmasının qarşısını almalıdır. Və onu da deyim ki, bəzi təkliflər var ki, Gürcistanda olan gənclər Azərbaycanda təhsil alsınlar, Bakıya getsinlər və yaxud Qazaxda pedagoji universitetdə təhsil alıb yenidən Gürcistana qayıtsınlar. Mən əslində bu təklifin əleyhinəyəm və düşünürəm ki, həmin gənclər Azərbaycana getdiyi müddətdə, Azərbaycanda təhsil aldığı müddətdə Gürcü dilini öyrənməyəcəklər və Gürcü dilində bildikləri də yadından çıxacaqdır və buna görə də və hətta onların ümumiyyətlə geri Gürcistana qayıtması da deyərdim ki, böyük bir sual altındadır. Ancaq universitet Gürcistanda təsis olunsa, belə halda həmin universitetdə fakültəsindən asılı olmayaraq bütün gənclər Gürcü dilini birinci kursdan universiteti bitirənə qədər öyrənməli olacaqdır və Gürcü dilini öyrənmək fakültəsindən asılı olmayaraq tələbələr üçün məcburi olacaqdır. Onu da qeyd edim ki, biz Gürcistanda, Gürcistan konstitusiyasına görə biz milli azlıq hesabı olunuruq. Ancaq əlbəttə ki, biz Gürcistanda əslində milli azlıq deyilik. Biz buranın aborigen yerli əhalisiyik, sakinləriyik. Və ancaq bununla belə Gürcistan təhsil qanunvericiliyinə görə milli azlıqlar öz ana dilində təhsil almaq hüquqları var. Və bundan əlavə Gürcistan bilirik ki, Avropaya inteqrasiya edir və Avropa Şurası qarşısında, Avropa İttifaqı qarşısında Gürcistanın öhdəlikləri var və bu öhdəliklərə əsasən milli azlıqların hüquqları qorunmalıdır. Və düşünürəm ki, biz Gürcistan konstitusiyasına görə milli azlıq hesab olunsaq da bizim ana dilimizdə, həm orta məktəbdə, həm ali məktəbdə ana dilimizdə təhsil almaq hüququmuz var. Və buna görə də bununla bağlı biz Gürcistan azərbaycanlıları Gürcistanda universitet açılması ilə bağlı Gürcistanın baş naziri Georgi Qaxariya və Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə müraciət ünvanlanmağı planlaşdırırıq və bunu ümumiyyətlə dəstəkləyən deyərdim ki, çox insanlar var. Demək olar ki, hər kəs bu təşəbbüsü alqışlayır. Bütün Gürcistan azərbaycanlı
nişanlıları bu təşəbbüsü dəstəkləyir və imzalar toplanır, kifayət qədər imzalar da toplanıbdır. Və tezliklə biz bu müraciəti Gürcüstanın baş nazirinə ünvanlayacaq. Həmçinin Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə bu müraciəti göndərəcəyik. Və həmçinin bu universitetdə, təklif olunan universitetdə yalnız Azərbaycan dilli kadrların hazırlanması nəzərdə tutulmur. Həmçinin digər fakültələrin, sosial elmlər, hüquq, iqtisadiyyat və s. fakültələrin açılması da nəzərdə tutulur və digər fakültələrdə təhsil gürcü və ya ingilis dilində olması nəzərdə tutulur. Yəni, bu universitet bir tək Azərbaycan dilli kadrlar hazırlamayacaqdır. Həmçinin digər ixtisaslar üzrə də kadrların hazırlanması nəzərdə tutulur və əlbəttə ki, bayaq da qeyd etdiyim kimi universitetin əsas üstünlüyü olacaqdır ki, ixtisasından asılı olmayaraq universitetdə təhsil alan bütün gənclər gürcü dilini də paralel olaraq gürcü dilini də birinci kursdan sonuncu kursa qədər öyrənəcəkdir.